Dinləmə mətni. Dirsə Xan oğlu Buğaç. Oğuz xanlarından Dirsə xan uzun illərdən sonra bir oğlu dünyaya gəldi. Bu oğlan böyüyüb yetkin yaşa çatmışdı. Lakin hələ ona ad qoyulmamışdı. Oğuz elinin bir adəti vardı. Uşaq doğlanda ona ad qoymazdılar. O gerə özü hünər göstərib ad qazanardı. Deyilənə görə Oğuz elinin başçısı Xanlar xanı Bayandır xanın bir döyüşcəm buğası vardı. Bu buğa o qədər güclü idi ki, daşa boynuz vursaydı, daşı un kimi üydərdi. İldə bir dəfə Novruz bayramında buğanı meydana çıxarardılar. Bir dəfə yenə yazda buğanı tövlədən çıxardılar. Dəmir zəncirli buğanı 3 kişi sağdan, 3 kişi də sol yandan tutmuşdu. Onu darta-darta, zor-cücü ilə meydanın ortasına gətirdilər. Cəmahat buğanın tamaşasına durmuşdu. Bayram meydanına toplaşmış qızların al-qırmızı geyimləri buğanın diqqətini cəlb etdi zəncirini kişilərin əlindən çıxarıb onlara hücum elədi. Meydana çaxtnaşma düşdü, hərə bir tərəfə qaçdı. Buğa Bayandır Xanın qızı Burlar xatının qarşısında dayandı. Qızarmış gözlərini ona zilləyib ayağını yerə döydü. Hər kəs nəfəsini içsinə çəkib həyəcanla onlara baxırdı. Buvaq Dirsə Xanın oğlu Buğanın qarşısına atıldı əllərini atıb onun buynuzlarından yapışdı. Ayaqlarını yerə elə möhkəm dayadı ki, dizə qədər torpağa battı. Oğlanla buğa xeyli çəkişdilər. Nə o buna güc gələ bildi, nə də bu ona güc gələ bildi. Dirsə xanın oğlu öz-özünə düşündü. "Ev i dirəc saxlayar. Mən niyə buna dirək olmuşam? Mənə söykənib daha möhkəm güc verir." O, qəfildən əlini buğanın boynuzlarından çəkdi. Buğa dizləri üstə yerə çöksdü. Öküzü gətirən kişilər gəlib tez buğanı yenidən zəncirlədilər. Hamı Cəncənin gücünə, qüvvətinə heyran oldu. Alqış səsləri göyə ucaldı. Dədə Qorqud göstərdiyi qəhrəmanlığa görə Cəncə buğaya cadı verdi.